Mən Bağırov Rəşad, Nizami oğlu, Bağırzadə Nihadın atasıyam. Bağırzadə Nihad, yəni mənim oğlum 8 yaşındadır. 2 il bundan öncə, təxminən yəni 6 yaşında biz diaqnoz tibb mərkəzinə analizlər üçün getmişdik. Yəni onlar analizlər verdiyimiz ərəfələrdə, yəni həkimlərin bizi aldadaraq, yəni qorxuzaraq belə deyək, yoldan çıxardı. Bizim uşağı səhvən və səhlənkar adanaya tanzil etdi. Yəni burun-boğaz ətinin, artıq ətinin kəsilməsi əməliyyatını eləmişdilər Qəmbər Qocayev tərəfindən. Yəni əməliyyat keçən günündən uşaq günü-gündən ağırlaşmağa başladı. Hətta 9-cu günü ölümcül qanaxma oldu. Yəni bunu sənədlərin bəzilərində gizlədiblər, hətta verdikləri epikrizlərdə. 9-cu günündən sonra həkim təkrar həkimin yanına gətirdik qanaxma olanda. Həkim yenə ciddi bir şeyin olmadığını söylədi. Sadəcə xırda bir qaysaq qopduğunu söylədi. Bir gün bizi xəstəxanada saxladılar, sabahsı gün yenə bizi buraxdılar evə. Təkrar olaraq yenə günü-gündən uşağın vəziyyəti ağırlaşmağa başladı. Bir 20-25 gün keçdi, uşaq tamamilə nəfəs almamaq, yəni gecələr zülümlə yatmaq vəziyyətinə gəldi, çıxdı. Baku Medical Plaza-nın VIP-sində Refik Çaylan adlı türk professor uşağı təkrar əməliyyat edəcəyini söylədi. Biz uşağı əməliyyata verdik. Əməliyyat başladı, 5 dəqiqə sonra, 10 dəqiqə sonra bizi təkrar yuxarı çağırdılar, həkimin kabinetinə çağırdılar. Qalxdıq, həkim bizə dedi ki, biz əməliyyatı məcbur dayandırmalı olduq. Uşağın udlağı o qədər yanıb yapışıb ki, o qədər darlıq yaranıb ki, ən kiçik ölçülü ultibasiya borusu ilə uşağa yəni, narkoz vermək mümkün deyil. Ələddin Cabbarova bir dəfələrlə müraciət elədik, sonda 3000 manat bizə pul verdilər. Yerdə qalan hamısını yəni öz gücümə, qohum-əqrabanın köməkliyi ilə topladıq, uşağı ilk əməliyyata apardıq. İstanbulda getdi, yəni həyatı xilası olunan əməliyyat keçdi. Və günü bugünə kimi Burhan Dadaş 3 dəfə İstanbulda əməliyyat eləyib, 2 dəfə burada mərkəz klinikada əməliyyat eləyib. Yəni bu 2 il müddətində demək olar tam nəzarəti altında saxlayır. Yəni bu son əməliyyata kimi bütün xərclər öz cibimizdən gedib. Təxminən 35 min dollar qədər, yəni cibimizdən pul xərclənib. Əməliyyat puludur, samolyot, yəni təyyarə gediş puludur, otel puludur, müəyyən xərclərdir, dərmanlardır. Və bu əməliyyata qədər bu ara müddətdə Heydər Əliyev fondundan bizə, yəni mənlə əlaqə saxladılar. Uşağın müalicəsini eləyəcəklərini söylədilər bizə. Heydər Əliyev fondunun işçisi Soltan müəllim adında bir şəxs idi mənə zəng eləyən. Mən əminəm ki, yəni Heydər Əliyev fondunda bu məsələ Mehriban xanıma və yaxud Leyla xanıma əminəm ki, çatmayıb. Yəni, Anar müəllimin xəbəri var, Soltan müəllimin, başqa işçilərin bu məsələdən xəbəri var. Dəfələrlə məktublar yazmışam, dəfələrlə zəng eləyib, hətta yalvarmışam da ki, yəni, Anar müəllim görüşsün məndən də, bir mənə açıq, aydın bir izah eləsin ki, nə səbəbdən geri durdular, niyə mənim uşağımı yarı yolda qoydular. Hal-hazırda uşaq buradadır, biz əməliyyat olundu, yəni iyun ayının 14-ü əməliyyat olundu, biz 21-i təkrar geri döndük. Professor dedi, 3 ay müddətində izləmək lazımdır, yəni uşağın nəzarətdə saxlamaq lazımdır ki, görək gedişat necədir. Yəni şükürlər olsun, gedən əməliyyat, yəni uğurlu əməliyyat olub, ancaq müşahidə eləmək lazımdır ki, təkrar hansısa problemlər baş verməsin. Bunu da nəzərə çatdırım ki, biz 3 ay yarım bundan qabaq xaricə göndəriş Səhiyyə Nazirliyinin qurumu var. Yəni, bu hansı ki, imkansız şəxslərin, xəstələrin xaricə göndərməsi, ora müraciət elədik. Bizim bir ayda baxılacaq işə 3 ayda baxdılar. 3 ayda baxandan sonra təkrar futbol topu kimi, yəni bu onun üstünə, o onun üstünə hər bir həkim yəni öz boynundan atmaq üçün bir-birinin üstünə ata-ata üzr istəyirəm. Bizi yəni necə deyim, aldatdılar. Yəni güya xaricə göndəriş qurumudur, amma heç bir köməkliyi eləmədilər, heç bir. Uşaq bizə qəbulumuzda oldu və biz onu burada müayinə eləyəndə orada aşkar elədirdik. Adenoid 3-cü dərəcəli və xroniki dekompensator tonzil idi. Biz ona baxanda şərh elərdik ki, bu operativ yolla aradan qaldırıla bilər.
Onu təklif elədik valideynlə. Valideyni dedi fikirləşib, o məsləhətləşib gələcək. Məsləhətləşib gələndən sonra biz bütün müayinələrdən keçirdik və anasından bizdə əməliyyata razılıq götürdük ki, və başa saldıq ki, 90% xəstələrdə hər şey yaxşılıqla gedir, 10% nəsə aslojnenya ola bilər. Və buna razılıq kağızına da qol çəkdilər, əməliyyat oldu. Əməliyyatın olandan sonra əməliyyat günü və əməliyyatdan sonraki günlər əməliyyata uyğun vəziyyətdə çıxdı uşaq. Aslojnenyalar olmamışdı, heç nə olmamışdı. Və 10 gün olandan sonra burun qanaxması deyildi, anası zəng elədi ki, var. Mən dedim ki, gedin xəstəxanaya gəlirəm. Gecə baxdım, gəldim ki, qanaxma yox idi. Bir gecədə saxladıq, buraxdıq evə. Hər şey nətər lazımdır gedirdi və biz həməşə başa salırıq valideynlərə ki, evə gedəndə nə hası vəziyyətdə yatasıdır, nə yiyəsidir, nə içəsidir, nə temperaturda olasıdır. Bu şeylərə şey başa salınmışdı. Bir müddətdən sonra anası müraciət elədi ki, tənəfüsdə yaxşılıq yoxdur da, uşaq yenə ağır tənəfüs alır. Biz baxdıq, dedik ki, məcbur eləyin burun tənəfüsünü işlətsin və burun tənəfüsünü işlədəndə pərdə işləyir də, onda bitişmələr olmur. Amma bir müddətdən sonra anası gətdi, biz uşaq biraz çətin uşaq idi, baxmağa müayinədə çətinlik çəkirdik də. Onda baxanda yumşaq damaq şeyə də burun udlağın arxa hissəsinə bitişmə getmişdi. Onu tibbi dildə, rus dilində şey eləyirlər, spike deyirlər, ingilis dilində sinexi, latin dilində sinexi. Biz onda təklif elədik valideynlərdəkən, gəlin biz o nöqsanı aradan götürək, o elə bir çətin əməliyyatdır, yəni ki, o bitişməyi aralayaq. Valideynlər razılaşdı, biz iki gün sonraya boymuşduq gününü, gəlmədilər. Sonra bir müddətdən sonra gəlməyəndən sonra, bir ay, iki ay keçmiş, dedilər ki, biz ayrı yerdə elətmək istəyirik əməliyyatı. Bakum Medical Center-da. Biz də elə başa düşdük ki, bunlar ödəmiyi orada eləmək istəyirlər. Biz əməliyyatı pulsuz təklif eləmişdik. Tək mən yox və kim istəsələr gətirə bilərdir, ya da biz gətirə bilərdir. Onu razılaşmadılar, özləri apardılar. Orada da nəsə anesteziolog intubasiya eləyə bilmədi deyən əməliyyatı dayandırdılar. Sonra bir müddət gedəndən sonra onlar mərkəzi klinikada, orada konsultasiya elədilər. Onlar dedi, bəli, əməliyyata götürüb eləyə bilərik, orada bitişmə gedib, siz deyən kimi o qızdırıcı şeylə götürülübdən, yaqabı o ola bilər, o yenə əməliyyatla aralamaq lazımdır da, ki, orada yumşaq damaq arxaya bitişməsin. Mənə yox, bizim baş həkimə dedilər ki, biz oraya aparırıq, 3000 dollar, deyim ola, o ödəmələrdir. Və onu bizim baş həkim onların tanışı idi deyən, onlara verdi bunu da. Ondan sonra da ki, olan vəziyyətlər oradan gəldilər, başladılar gəzməyə həkimləri ki, hansı ki, çıxartsın ki, o həkimin günahıdır. Orada heç kim demədilər, günahı dedi, o hamıda o aslojnenya ola bilər. 10% o dünya statistikasında var ki, o ola bilər. Və ondan sonra da bizə məhkəmədən bildiriş gəldi ki, sizi məhkəməyə veriblər və təzminat ödənilsin. Orada yazılmışdı 150 min manat müəssisəyə, 50 min manat da həkimə. Şeyinə də bu məhkəməyə yazılıb. Məhkəmə oldu qutardı, tibbi ekspertizalardan keçirildi.
Hər şeydə keçiriləndən sonra da maliyyə ekspertizası da keçirdi. Orada bizim xeyrimizə verildi ki, ola bilən bir asılacaq. Yani. Burada həkim bildirib ki, Türk həkimi bildirib ki, yəni burada əməliyyat olunan prosesdə həkimin zədələnməsi olmayıb. Yox, orada ətlərin yara yerləri idi, qalan yerə heç nə olmamışdı. Bəs bu adam iddia edir ki, bu məhkəmə prosesi zamanı siz məhkəməni yəni ələ almışsınız, yəni rüşvət verərək özünüzün xeyrinə qərar çıxardınız. Buna münasibətiniz nədir? Çox pis. Onu bizə desinlər ki, o necə mümkündür. Belə vəziyyətdə onların şikayət edən vəziyyətləri. Hansı məhkəmə belə vəziyyətdə rüşvət götürür. Heç kim də götürməz. Ekranda gördüyünüz ekspertlərin son rəyi olaraq sizə təqdim edirik. Thank you.